Salamlar, saygılar, aziz, hürmetli izleyenler. Her vaxtınız xeyir olsun. Yeni bir programla Cənab-ı Aydüştür Yahya'yı ilə xidmətinizə gəlmişik. Hər halda Aydüştür Yahya'yı uzun boyu bizim programlarımızda iştirak edibdilər. Və siz tanıyırsınız elimizin, dilimizin aqsaqqalı və həmçinin dahi şəxsiyyətlərimizdən biridir ki, həmişə onun fikrindən, düşüncəsindən biz istifadə etmişik. Və hər həftə də elə təqribən 2 ilə yaxındır ki, proqram aparırıq, həftədə bir dənə, 2 dənə, amma belə proqramlaşdırmışıq ki, inşallah o dostların istəyi əsasında 2 gün proqramımız olsun. Hər halda dostlar, çoxlu böyük bir hadisələr baş verir bölgədə və hətta bizim ölkə, yaşadığımız ölkədə ki, seçkilərə yaxınlaşırıq və hər gün yaxınlaşmaqla böyük hadisələrlə üzbəüz oluruq. Bu hadisələrdən biri Amerika ilə İran hakimiyyətinin əlaqəsi və Qəzzə hadisəsindən, yəni İsrail ilə Qəzzə cəngi müharibəsindən sonra çox böyük olaylar bölgəmizdə, Orta Doğuda baş verir. O cümlədən Qəzzədə o müharibənin gedişatı və həmçinin onun təsiri başqa keşfərlərdə ki, bölgə sayılır. Biz görürük ki, günbəgün bu müharibənin belə tərkişləri başqa-başqa şəhər zatlara da, ölkələrə də çəkilir. O cümlədən Suriyə, Yəmən, İraq, yəni İran o bölgələri ki, orada İranın çox artıq nüfuzu vardı. İndi burada iki dənə nəzəriyyə vardı. Bir nəzəriyyə budur ki, Netanyahu bunu əvvəldə mətrəh eləyibdir ki, İranın başı Cəddədədir, İran Respublikasındadır, Mollalardadır və İranın başını əzmək lazımdır. Amma Biden elə siyasət aparmır. Bidenin siyasəti budur ki, bu niyabəti qrupları bir-bir yerində oturtsun və onların başını əssin, sonra gəlsin Beqoli cadın sorağına, Cumhuri İslaminin sorağına. Və Cumhuri İslamini eliyə bir qoymasın ki, o niyabəti qruplardan özünün nəfinə istifadə etsin. Bu haqda Aydüştür Yahya'dan xahiş edəcəyəm ki, müfəssəl və mükəmməl sizə məlumatlar versin, fikirlər, nəzəriyyələr söyləsin. Buna baxmayaraq ki, bəzi adamlar, bəzi quruhayı siyasi ayrı cür başa düşür. Belə başa düşürlər ki, İran hakimiyyətindən demokratların bir gizli anlaşmaları vardı. Bu haqda da elə Aydüştürdən xahiş edəcəm ki, öz fikirlərini söyləsinlər. Çünki bunlar nəzəriyyədir. Biz bu nəzəriyyəni, bu fikirləri, bu düşüncələri ərz elədim ta Aydüştür onlara beqolə cavab versinlər. Amma ikinci mövzumuz seçkilərdən ibarətdir. İranın seçkiləri hansı istiqamətdə baş alıb gedir? Aya, İranın hakimiyyəti məxsusən Xaməneyi eləyə bilibdir bu millətin bebelən danışıqlarla, bebelən cadlarla millətin rəğbətini qazansın. Ya hətta o özünə ən yaxın adamlar, məsələn, ittilatın o başçılarından olan, ondan təhlükəsiz orqanların, məsələn, ağayı Ələvi ki, vəziri cad olubdur, birdən səlahiyyətdən düşür və ağayı Ruhani ki, uzun zamanlar
təhlükəsiz orqanların birinci adamlarından sayılıbdı və Ərtişin içində çox nüfuzu olubdu, ondan başqa-başqa orqan hayı əmniyyəti də işləyibdi. Niyə bu adamları salırlar və bunun arxasında nələr vardı? Ay düşdür Yahyayı, dən xahiş edirəm ki, bu xüsusda öz fikirləriniz söyləsinlər. Ay düşdür, xoş gəlibsiniz. Həqiqətən sizə minnətdaram ki, həmişə bizi inayət edibsiniz, həmişə proqramlarımızda gəlib öz fikirlərinizi söyləyirsiniz. Buyurun, söz sizindir. Təşəkkür edirəm Cənab Süleyman. Mən də həm sizə, həm bizi izləyənlərin hamısına qış günlərində salam ərz edirəm. Eyni zamanda ümidim vardır ki, dediğiniz o hadisə, yəni İrana bir saldırı, İrana bir İranı vurma, vuruşdurma inşallah olmasın. Bilirsiniz ki, bilakirə müharibənin nəticələri heç bir zaman cəmiyyədə, məmlikətdə, iqtisadi cəhətdən müsbət olmaz. Fəqət bir yerdə müsbət olub, Ayə Xümeyni deyib ki, gəyin nimətiz, gəyin bir nimətdir bizim üçün. O, Xümeyninin düşüncəsi idi. Heç bir zaman gəyin müharibə heç bir ölkəyə xoşbəxtlik gətirməz, nimət də gətirməz. Amma dediyi sözlərə qatılıram. Təbiidir ki, İran, bir xatirin ki, məmulən o diktatorluq rejimləri məmulən özlərinə bəlli başlı yerlərdə adamlar yetişdirərlər ki, əgər orada hücum qərar tapsalar, o adamları təhrik elərlər, o adamların vəsiləsi ilə dərbağı özlərin qarantiyə alırlar. Yəni, Cumhuriyyət İslami də bundan istisna deyildi. Cumhuriyyət İslami də eyni o siyasəti qabağa apardı. Neynədir? Gəldi, bəstələ, bir dənə şəbəkə düzətdi. Şəbəkənin də adı bəstələ oldu şəbəkəyi Şii. Şəbəkə Şiənin əhəmiyyətli nöqtələrindən biri Hizbullah Lübnanıdır. Hizbullah Lübnan niyə əhəmiyyəti çoxdur? İki dəlili var. Biri budur ki, Hizbullah Lübnan Şiədir. İkincisi budur ki, İsrailin həm mərzidir. Hani bu rejim Cumhur-i İslamı qurulduğundan etibarən bir zeddi İsrail bir siyasət qabağı aparıb. Niyə də bizi İsraildən İran düşmən olub? O da müşəxəs deyir. Axı, nə düşmənçiliği var? Ərəblər düşmən deyir, Ərəblər oturur İsraillə müzakirə edirlər, Ərəblər alış-veriş edirlər. Hani Türkiyə belə İsraillə siyasətdə bəzən ixtilafları olsa belə, ticarətdə ixtilafları yoxdur, qərardadha iqtisadiləri var. İsraildə minlər turist Türkiyəyə hər il gəlir, Türkiyədən İsraildə mal satılır, mal alınır. Və iqtisadi şeyləri də hər gündən günə də artır. Yəni, bu, o da Türkiyədə bir müsəlman ölkədir. Zaten Erdoğan da Ay Xameneydən az sözlər demir İsrailə qarşı. İsraili bilirsiniz ki, Erdoğan... Çox radikal danışır ta İran. Dəyiqən, hətta Erdoğan hani ne tanıyor? O faşist adım qoydu. Hər şey dedi siz adam qoşdunuz, uşaqları öldürürsünüz, xanavadələri yox edirsiniz, öldürürsünüz. Bu hər şey deyir, amma bu tərəfdən də ticarət işini qabağa aparır. Çox əcaibdir, biz İran olaraq, yəni biz dediğimdə, yəni İranı qəst edirəm, İran bu İsraillə bu düşmənliyini 42 ildir qabağa aparır və hətta tək ticarətdə, tək iqtisadda deyir. Hər siyasi yöndən, hətta vərzişdə belə, hani sporda belə İsrailə qarşı gəlir. Belə olur ki, cavan uşaqlar ümid ilə gedirlər meydanhay vərzişiyə, İsraili rəqib ilə qarşı-qarşıya gəlində məcbur olurlar, neyləsinlər, ya özlərin mərzişliyə vursunlar, ya özlərin, bu da çox da zərbə vurur. İranın vərzişinə zərbə vurur, İranın vikəsinə zərbə vurur. İranın axı İsrailin nə alıb verənmədiyi vardı ki, Ərəb dünyasının yoxdur. Ərəb dünyasının ki, İsrailin daha çox məsələsi var. Amma biz İran, o deyərlər, hani aşı da fərəz falan da, yəni bəstilər. Bu İranın siyasətidir. Və ona görə də İsrailə çevrələyən ölkələrdə
İran sermayeguzarlığı gibi. Mesela büyük sermayeguzarlığı dedim Hizbullah Lübnan'da. Biraz gidip aşağıya Husiler. Husiler Yemen'de biliyorsunuz ki zaten kadimçi bir siyaset de Yemen. Yemen Husilerle merkezi hükümetin davalısı dünen sıradan gün davası değil. Zaten çok çok tarihi Şah dövresinde de bile Şah bile yine bu Husilerden himayet ederdi. Bu Abdullah Salih vardı onların reis cumhuru ki biraz da temayülü vardı mesela Şerife. Yani o vaxt Suriye, Şureviye taraf. O vaxta Şah zamanı da bile bu Husiler... Bu Husiler öldürdü de bu hadisede Abdullah Salih'i bunlar öldürdü. Bəli de mənzul o vaxta elə belə himayet elərdiler qeyri-müstəqim. Amma indi artıq Cumhur İslamı iş başına gələndən sonra... Əlbəttə ay düşdür. Qoyun mən sizə bir söz ərz edeyim. Çox üzr istəyirəm. Bir parantez bitirin arasında bir dəqiqənin ərzində. İnqilabın əvvəlində Bədrəddin, Hüseyin Bədrəddin Hovsi adında bunların bir dənə rəhbərləri var idi. O gəldi o rəhbərləri Xümeyni ilə danışandan sonra Xümeyni ilə bu beyət elədi. Bəli. Və dedi ki, bu bizim də imamımızdır. Bəli. Yəni, onlar belə o zaman bunlar irtibata girdilər. Bəli. Onlar şiədilər, amma dəyişik şiədilər də. Yəni, bizim bu şiə, bunlar zeydi deyirlər. Zeydidirlər, bəli. Bəli hal. Yəni, mənzur bu tarixi bir məsələdir, Yəmən məsələsi. Və orada da Husilərdən himayət elədi. Həm Husilərdən himayət elədi ki, həm Ərəbistanın bir beslə bir yerdə Ərəbistanı qondurur iləsinlər Husilər. Həm də bir yerdə İsrail üçün bir müharib olsa, bir savaş olsa, zad olsa İran tərəfini tutsunlar. Üçüncü nöqtə har idi? Üçüncü nöqtə Suriyə idi. Suriyədə də ki, zaten əmələn özlərini nişan verdilər. Bəşar Əsədi hükumətdə saxlamaq üçün İran əlindən gələn hər işi gördü. Və ondan sonra İraq və Əfqanistanda da bu gün qabaqçı İranın Kabul'da olan səfirinin bir müsahibəsi var. Bu gün pəxş olubdu. Müsahibəsində deyir ki, biz Qəzziyə Əfqanistandan bir böyük quruq ki, bir dənə belsə qordandı, bir qordanı intiharı göndərə bilirik. Yəni, kimlərdən? Əfqanistanlilərdən. Yəni, bu da göstərir ki, İran bunları sazımandəyə eləmək üçün, bunları belə amuzuş vermək üçün, qabaqçı da bu demirdi, biz amuzuş vermirik. Hərdəm inkar edirdi, amma vaqiyyət budur ki, deyirdi, biz cephe müqavimət adını qoymuşdu. Biz cephe müqavimətdən himayət edirik. Həm maddi, həm mənəvi, həm nizami, həm zat. Bu ittifaqın yenə sazımandəyə Milləti Müttəhiddə İranın nəmayəndə daimi deyirlərdi ona. O nəmayəndə daimi bu yeni etiraf edib lə bu gün ki, biz həm onlara kömək mali eləmişik o bizim öz bizə yaxın olan mirullara. Amma biz onlara əmr verənmərik. Onların özləri qərar verənlər ki, nə vaxt müharibəyə başlasınlar, nə vaxt İsraillə cəng eləsinlər və ya ayrı əməliyyat özləri zat edirlər. Onlar bizim əmrimizdə olan deyirlər. Ay Süleymanı, İran bir xatırın ki, bu məsələni sazman deyiləsin, gəldi bir dana, vəsələ bir dana da ərtəş düzətdi. Ərtəşin içində bilirsən, elə İran İslam Cumhuriyyəti qurulandan sonra bu rejim hər şeyə paralel bir ayrı bir quruq da oluşdurub. Məsələn, Ərtəşi Cumhuriyyə İslamının yanında bir dənə sipahi pastaran qurub. Sipahi pastaranın öz içində neçə dənə quruq təşkil verib ki, onların da biri vəsələ Niru Qotsidir. Və ya Niru idi ki, ağay Qasım Süleyman, əvvəlki Qotsadı, sonra adları zadını dəyişdirdilər hər zaman. Onun ağay Qasım Süleymanı onun rəhbərliğini əlinə aldı, vəsələ fərmandəliğini əlinə aldı və bu fərmandı həm İraqda, həm Suriyədə başladı neynəma özünə yaxın adamları sazman deyirləma. Hətta o oradan da keçdi Pakistan və Əfqanistanlı şiələrdən də
bir istilah onları da sazman değillerdi. Onları da anlayışın nizamı verdi. Pul vaadiyle, iqamət vaadiyle, hatta vətəndaşlıq vaadiyle yığında Afganistanları getirdi, gönderdi hala. Bir istilah muhafizini hərəm deyirdiler. Müdafiini hərəm. Hərəm Zeynəbin hərəmi şeydə, Şamda. Müdafiini hərəm adında gönderdiler ki, dəfə müdafiini hərəm. Hədəf bu idi ki, Bəşar Əsədi qudretdə saxlasınlar. Və muvaffaq da oldular. Bəzən də ama İran pulu ilə, İran imkanları ilə. Ayas Meymani, İranın keçin programında demişəm. İranın iqtisadi çox qüvvətli bir iqtisad deyil. Sən Amerikaya baxma, ayrı yerlərə baxma. İranın iqtisadında o istedad yoxdur ki, ayrı yerdə sərbaz saxlaya bilsin, ayrı yerdə bilmirəm, qoşun saxlaya bilsin, ayrı yerdə bu almuzuş nizamını versin. Bu da bahis oldu ki, milyarlar İranın pulu o iz bu izdə xəşləndi, o iz bu izdə xəşlənən pul İranda həm fərqli çoxaltdı, həm yoxsulluğu, fəlakəti, şahısı fəlakət deyilər, onu yüksətdi bilən Bəhman, İran iqtisadını çökətdi. Çünki İran iqtisadında o qədər mübarizə bir iqtisad deyil ki, deyək ki, mən o qədər toplu edirəm bir miqdarını, İranın içərisində məsrəf edirəm, bir miqdarında eşitə məsrəf edirəm. O elə bir iqtisad deyildi. Nəftə dayalı bir iqtisaddı. Petroşimi məvaddində dayalı bir iqtisaddı. Qaz siz zaten satanmır. Neçə dənə unsura bağlıdır ki, bu unsurlar dünya bazarında zaten satılmır, satılsa da bilirsiniz ki, İran təhrimlərlə qarşı qarşıyadır. Və bu təhrimlərdən de dolayı zaten İranın gəliri o qədər dərk edilsin, bu gəlirin bir miqdarını eşitdən eynəsin, özünə yaxın insanlar bəsləsin, özünə yaxın nirular tərbiyyə etsin, özünə yaxın nirulları sazman deyilsin. Dər nəticə, elə bu sazman deyil, istər hosilərdə olsun, istər Hizbullah Lübnan olsun, istər Həştü Şəbiyyə İraq olsun, İran, İraqda neçə dənə zat vardı ki, İrana bağlı. Kətayib Hizbullah var, Nocəba var, filan bunlar hamısı İran hesabına işləyirlər, İran hesabına bəslənirlər və İran hesabına da savaşırlar. Nəticədə o dünyada bunun gözü var, görür. Görür ki, İran harada nə işlər görür. Amma xoq, İranın özündə əgər istəsə bir dedi o sözün sözlə mən qatılıram, tənha onu İran demir, İsrail demir ki, İranın başı Tehrandadır. O ne? Vəzir umuru xariciyi Ərəbistan-ı Suudi də 3-4 dəfə tikrarlamışdı. Ki, İlanın başı Tehrandadır. Hələn senatorlardan da neçəsi bu sözü deyildi. Hətta bu, o senatorlardan deyibdi ki, elə Biden-ə yaxındırlar özləri. İttifaqən, ay Süleymanı, indi gələk Amerika İrana nə hesablar, kitablar var. Bir kədə İranın bu siyasəti İran millətinə çoxa mal olur. İranda yaşayan insanlara çoxa mal olub. Niyə çoxa mal olub? Çünki iqtisadi fəlakətə düşüblər. Axı İranın vəziyyəti elə bir şey deyildi ki, belə günə düşsün ki, 70% millət xətti fəql qoyublar adına. Ay, düşdür. Siyasət ki, bu Cumhuriyyə İslamı aparıbdır, o siyasət bunun amili deyil məcər. Virangərdir də o, yəni o siyasət virangərdir. Elə bir ay sağır. Bu da bir şey var. Niye bu siyaseti? Məgər səfihdir bu siyaseti qabağa aparır. Yox. Səfih deyil. Rejim öz aləmində səfih deyil. Öz aləmində buna inanır ki, mənim içəridə bir payqağım qalmıyor. Mənim içəridə ayaqlarım yerdə deyil. İçəridə elə fırsat düşdükcə millət öz xuşunətini, millət öz İllət bunun narizayəti nə mənədir? Ay düşdü. Bu apardıqları siyasət. Bu Süleyman, illət narizayəti budur ki, buhran iqtisadı var, işsizlik var. Ay Süleymanım, yüzlərcə doktor məmləkətdən qaçır. Niroyu qarı xibrə deyərik. Onlar məmləkətdən qaçırlar. Sərmayə qay, 18 milyard dolar bu yoxsul fəlakət ola-ola hələ bunu mən mənim sözüm deyil, bu Bankı Mərkəzinin sözüdür. 18 milyard dolar fəqət geçən İrandan çıxıb.
Bakın olabilir ki Çay Depş dediğimiz bir tane şirket 3 milyar 370 milyon dolar ihtilas ediyor. Hele bir şirket Çay. Sen inan ki yani bak obursu şirketler ne kadar ihtilas ediyor. Eğer bazı milyonlarca sikke yok olup zaten banka merkezini çasaladılar. Sen belli değil bu ne olup de. Bak dolar, doların kıymeti ne bileyim, hele ruhani zamanı 30 bin tümen civarında dedim ki yetişip 60 bin tümenin merzine yetişip bir şey çıktı 60 bin lira, gerçi biraz geldi aşağı ama yine bu yükselecek 60 bin tümende geçecek. Elan dolar neyse daha iyi düştür. Şimdi bu yeni 60, 56 bin tümenliydi. Yani o merzdeydi. Ama vakıyet budur ki, akı çok cahiliptir. Banka Merkezi'nin reisi diyor, Arif Erzin diyor ki, bizim kembudu. Hatta haddinden çok pazara tezriği dolar ediyorum. Ki elbette bu hedef bellidir nerede. Hedef budur ki, maksimum her yılın ahir aylarında Süleymane, bir kadın ki kestir bütçeni təmin eləsinler, mə'mulən doların qiymətini aparırlar yuxarı. Zaten doların qiymətinin yuxarıya aparılması her dolarda bir neçə min tümən banki mərkəzinin kasasına girer. Ki onu da dövlət alar, kəsri büdcəsini təmin edir. Yani doların qiymətinin yüksəlməsi, çoxalması kəsri büdcənin təmini içindir. Yoxsa bütün dolarlar, Begol özleri demişti, axı dolar ve hattı kafi banki merkezinin kasasında var. Eğer banki merkezinin kasasında varsa ve bir silah terazi bazarganı da sıfır ise ki elbette belə der, bu yıl evvelim var hele bu yıl yani 1400-2000 ilde ilk 8 ayda 14 milyar dolar terazi bazarganı İran'ın zararını işleyipti. Yani İran menfi verir. Her yıl İran mamule müsbet vererdi. Niye müsbet vererdi? Ne ki sanayi malı göndersinler o ülkeye. Neft satardı. Neft sattığı için, gaz sattığı için, mesela petrokimya mahsulleri sattığı için mamule İran'ın sadıratı varidatından çok olardı. Ama bu yıl 1402. yılda varidat sadıratı aşıp 14 milyar varidatımız sadırattan çok olur. Hele de bak yani bu şeraitte bile Banki Merkezi'nin reisi diyor ki diyor bizim zadımız kasamız doludur şeyine ve istilah erzi hariciyle dolar, euro filan behman doludur. Ama dolu ise birdenbire ne olur ki doların kıymeti 48 bin tümenden 60 bin tümene yakınlaşıyor. Demek yani bu da devletin bir bernamesidir, bir planıdır. Ha bunların hamısını niye biz dile getiriyoruz? Buna göre dile getiriyoruz ki İran'ın öz içerisinde iktisadın vaziyeti buhranı olup sebep başlıca sebep de budur ki İran eşikte maceracılığı edir. Yani İran çevre ülkelerde hem Afganistan'da olsun, Irak'ta olsun, Suriye'de, Lübnan'da, Yemen'de oyun oynuyor. Ve bu oyunda öz başına oynayan bir Süleyman. Pul istir bu oyun oynamak için. Para istiyor. Ve bu pulü de haşladığı için mecburdu İran'da yaşayan insanların karnından, boğazından kessin. Ve boğazından kessin, onlar da haşlasın. Ve bu da bahis olur ki İran'da millet artık bu rejimin dalında durmuyor. Bu rejimi özünden görmüyor. Siz soruşabilirsiniz. Hardan bilirsen ki bu rejimi öz dalında görmür? Oradan diyorum ki bütün rejimin büyük adamları, kişi adamları, orta, yüksek, aşağı makam, hatta nizami makamları bile millete yalvarır, yakarır ki aman aman intikabatta şirket ediyor. Aman aman seçkilerde şirket ediyor. Eğer kabakça hiç bu mesele değildi. Ama indi meseledi. Eğer seçkilerde millet müşareket elemese ki elemeyecekler, belli dişi elemeyecekler, rejimin evvelen insicamı bozulacak, saniyen meşruiyeti yok olacak. Akın nece olup ki, ağay siz veya sohbet edin, dediniz ki Hüseyin Hüseyin,
o zattan geldi. Beyatettin Hüseyinov olsa. Beyat elədi. İndi bu aha biləxərə əgər Xameneyi yerine Xameneyi oturup. Geri Xameneyden beyat edir. Xameneyden niye beyat edersin? Bak bir şəxs ki öz ülkəsində, öz memleketinde millet onu adam yerine koymuyor. Adam o da Xumeyni zamanıydı, o ölübdü, çıxıb gedib. Amma deyirəm ki, bunların rabitəsi o zamandan elə bərpa. Bəli, axı gəlibdir ki, ay Xameneyi özünü rəhbəri müsəlmanını cəhan elan edir. Demir ki, mən fəqət İranın rəhbəriyəm. Bir rəhbəri müsəlmanını cəhan, Ummul Qura İslam. Ummul Qura İslam olan bir insan öz memleketinde payqahı yoxdur. Öz memleketinde yeri yoxdur. Bunu şimdi ben demirəm, uzun yoxdur biz bunu dilə gətirək. İranın öz besilə olar ki, əfkar umumunu yoxlayırlar, baxırlar görsünlər ki, neçə dərsət müşarikət edəcəklər. Deyirlər, Tehranda, böyük şəhərlərdə müşarikət 20 dərsətin aşağısında olacaq. Və bu da bir rejim ki, faciə daha Süleyman. Şimdi siz bayaq dediniz, onu da bir işaret edək. Niyə belə olur? Niye İran zat rejim oturup öz adamlarını da cünlən cün o qatardan piyade edir. Qatarı siyaset deyirlər. Ağay məsələn Ruhanini. Ay Ruhani 40 ildir, 45 ildir ilə əvvəl inqilabdan bu rejimin biləxərə əsas payilərindən biridir. Cinayet edib, adam öldürüb, 8 il reis cumhur olur. Deyirlər, əvvəlin bar kələmi İmam Xumeynini o mətrəh edib istilə. O mətrəh edibdi. Onun tezidir. Zaten onun böyük iftixarı da budur ki, mən durdum Zadun radio televizyonunun qapısında o xadımlar çəcəblərin ruayət eləmirdilər. Onları içəriyə qoymadım. Bir də getdim eyni bu işi Ərtəşdə gördüm. Bilirsiniz o vaxt bunlar inqilab olanda Ərtəşdə bir teydan xanım da işləyirdilər. Xanımlar da işləyirdilər. Onları da qoymadım. Ola dedim, bedun-i hecab girənməsiniz. Yəni, bu adamın iftiharı budur. Və bu adam biləxərə necə olub ki, indi bu illərdən sonra 8 il reis cumhur olub, neçə dövrə nəmayəndə məclis olub. 20 il o dediğiniz o təhlükəsiz orqanının başında oturub. Nəmayəndə Xameneyi olub. Şuray əmniyyəti mindir. Bunu məsələn, rədd-i səlahiyyət edirlər. Xatəmini rədd-i səlahiyyət edirlər ki, onu zaten məmnu təsbih. Xatəmini heç həndəvərə qoymurlar. Cadı. Ələbini, Pur Məhəmmədini. Qətlahay zənciriyədə Məhəmmədi, Məhəmmədpur dur həmən. Pur Məhəmmədi, Pur Məhəmmədi. İtfaqən bunların rədd-i səlahiyyət olmasında Süleymanı, mən bir kod oxuyuram, yəni bir şeylər görürəm. O da budur ki, görünən o ki, sanki rejim öz payələrin çürüdür. Payələr çürüyəndən sonra, əgər bu bərnamə içində şahı bərcini eşikdə vururlar, yəni rişələrin eşikdə vururlar, yəni besələh, həm zatda olsun, hovsilər olsun, Suriyədə olsun və ya İraqda olsun, Hizbullah Lübnanda olsun, bunlar vurulandan sonra bunlar deyək ki, məsələn, rişələridir da bu rejimin. Rişələri də o izbizə bu rişələri sallayıb, vurub ki, möhkəm dursun ayaqda. Yəni, yıxılmasın, hər yerlə düşməsin. Bu rişələr vurulandan sonra bu təbiidir. Əgər içərdə də bu oyun oynanırsə, öz adamlarını, özünə sadıq adamları da yox eləsə, onları da tərd eləsə, bu ağaç tez düşər. İttifaqən əcibdir ki, əcəba bir siyasət qabağı aparılır ki, bu ağaç tez dövrülsün, tez yıxılsın. Əgər qədər buydu ki, tez yıxılmasın, bu sütunların möhkəm saxlardı. Ay ruhanı çox saxlardı. Nə bilim, hələ dünə yoxsalardı, mən bilmirdim ki, onu da rədd-i səlahiyyət ediblər. Gəlçi, ay Əhməd Beydini rədd-i səlahiyyət edəmişdir nəmayəndə Təbriz. O ki, o başına şasib olandı mətrə eləmişdi. Kim məclisə verilibdi, 70 nəmayəndə maşını şəsi buləndə alıb və ağayı Pezeşkiyanı da rəddi səlahiyyət ediblər. Ağayı Pezeşkiyan bu rejimin xas adamıdır. Malladan çox malladır.
çok böyle dindar, çok böyle Müslüman, Nehcül Belağa'nı evvelden aklına diyeyim bu kişi ezberleyeyim. Yani bu kişinin cerrahdır. Ama cerrahiden çok İslami malumatı var bu adamın. Bu vezir olup, bu veziri vehdar olup, bu adam bilhassa bu has ne meclisin hem nemayende meclis olup hem meclisin reisi, meclisin zadı olup, nemayendesi olup, mesela birinci katip olup falan. Bu adamın rehde selahiyet olunması manası var. Hatta bundan da yine siz adını dediniz. Ağayı Alevini rehde selahiyet edildi. Vezir istilahı. Bu kişinin ulan rehde selahiyet olmasında ay Süleyman'ı. Mence bir oyun var. Bu oyun da budur ki bu ağacın rişelerini vururlar ki bu ağaç elə bir yerine düşecek. Acaba bunun düşmesi için bir zemin mi hazırlayırlar? Mene elə gelir ki zemin hazırlayırlar. Çünkü mümkün değil. Bir insan 40 ildir sən eğer ayı ruhanını tanıyamamışsan ayı xatəmin ki sənin xas adamındır vizaret, reis cumhur olub, filan olub, bəhman olub. Sən onu indiyən eğer bu günə qədər tanıyamamışsan ne bileyim ayı ələbini tanıyamamışsan filanı tanıyamamışsan 40 il. İndi 40 ildən sonra mı tanıyacaksan? Və indi sənə yapışan adamlar kimlerdir? Bir bax, gör ki bu adamlar səlahiyyətləri kabul olub. Heç bu rejimi ayakta tutacak kudreti sahibdirlər, ya sahib deyirlər. Vahiyyət budur ki, onlar heç siyasetin seyindən xəbərləri yoxdur. Onların heç zatdan xəbərləri yoxdur. Bu da bunu göstərir ki, bəlkə də dəsisə var Ayşe Rüymanı. Bəlkə də eşikdən bir şeyler İran'a empoze olur, İran'a bir şeyler deyirlər ki, bunun mesela hem dişeleri vursunlar, hem o sütunlar ki bu rejimi ayakta saxlayıp, o sütunları çürüsünler. Sütunlar çürürse, rişeler de vurulursa bu rejimin düşmesi elə əlbəhəm düşə bilər. Hatta balaca bir tufanla düşə bilər. Və o görünür ki, elə bir ki, o noktaya yetişir İran. Və o noktaya, çünkü niye? Çünkü İran'da bu rejime sahip duran yok dair Süleymani. Rejim bunu istir, millet ayrı cür özünü gösterir. Bak İran'da, bugün dostlarım biriyle danışırdım. Deyir İran tənha memlekettir ki dünyada millet bu kadar Amerikanın tərəfdarıdır. Dedim valla milletin Amerikanın tərəfdarı olup olmamasıyla benim işim yoktur. Ama bundan işim vardı ki, eğer rejim desə yoğurt aldı, millet deyir qərədi. Eğer rejim desin, yani milletle devlet hükümet arasında. Bu ne o itiraz hakimiyyətədir? Dəqiqən. İtiraz hakimiyyətədir. Yoxsa İran'ın Amerika İran'a da çok da lütfeləmiyib. Çünkü Amerikanın İran'ın lütfeləməsi yoxdur. Müsəddiq işdən salıb. Bilmirəm, İran'a o iqtisadi vəziyyəti yaxşı olan zaman silah satıb, əsləhə satıb, filan edib, bəhman edib, müdaxilə edib hər şeyində. İran da əvvəl inqilabda zeddi Amerikayıydı. Ondan sonra niyə birdən-birə zad olub, Amerika dostu olub İran? İran necə olub ki Amerika dostu olub? Bax, şua verirlər. Duruq mu gən düşmənimə Amerikası? Düşmənimə həmincəsi. Bunu deyəndə ya. Yani. Bu vaqiyyəti var da, ağayı düşür. İstəyirəm deyəm ki, bunun səbəbi budur ki... Amerika deməyib ki, məsələn, Urmu gölün qurudun. Amerika deməyib ki, Zayəndərudu qurudun. Ay Süleymanı, o müdiriyyət məsələsidir. Müdiriyyət məsələsidir. Məmləkətdə müdiriyyət yox. Yox, mənzur o eyniyyət cəmiyyətdə. Bəli, bəli, təbiidir, təbiidir. Bir vaqiyyətlər vardır. O vaqiyyətləri millət götürüb və millət özü o şuarı verir. Azriman elə bir noktaya yetişir ki millet. Millet dediğim kimi, eğer hükümet desə, yani rejim desə ki yoğurt, qərədi millet deyir. Aldı desə, aldı deyəcəm. Bəli, millet. Elə ərz elədim də, etirazdır. Millet arasında elə bir fasilə düşüb ki hər neyinir bu fasiləni azalsın, azaldan bir. Hatta rejim özü bir dəfə təslim tutdu ki mən istəyirəm xalis sazı miyim. Bu ne? O Taib dedi. Taib mesela qərargah edəmənin mesela zadı, malladı, iki kardeşlerle. Həmişe vardılar.
Ağa tək buna deyir ha Süleymani. Laricanı qardaşlar deyib geçmə Laricanı qardaşlar inqilabın əvvəlindən bilə xərəb bu rejimin əsaslarından biridir. Sütunlarındandır. Sütunlarından biri. Onlar yox oldu. Ondan sonra dedim məsələn ruhani tayfası yox oldu. Ondan sonra indi qalan ortada qalan ayı Muhsin Rızaydı. Muhsin Rızaydı nə qədər cinayət yaradı. O da o da nə yerə zatdı dedi. Beqoğlu sırjandı nə köyə. Bunun əhməqanə sözlərindən bir diqqət eləsin. Neçə dəfə bunun neçə söhbəti var. Bunun necə fərmanlı olduğunu ortaya çıxardı. Bir dəfə dedi ki, bizim Amerika ilə Amerika'dan 100 dənə 200 dənə sərbaz tutarıq. Hərəsində deyərik 1 milyar ver. Bunları biz cirovqan tutarıq, azad edərik. Bu C məmləkəti belə təmin edir. Bu məmləkəti təmin edərik. Bu bir. İkincisi biliriz, neçə min nəfər o Kərbəlayı 5 deyərdir, Kərbəlayı 5. Həmləsində neçə min uşağı ölümə verdi. Dedilər, ah, qardaş, sən fərman deyədin, bu neynədin? Dedi, mən istədim taktik vurum zədən, Səddama. Səddamı bu cibhədə məşğul edeyim ki, obrusu cibhədən vardı ola. Ki, nə obrusu cibhədən vardı ola bildir, nə bir zat. Yəni, bir faciəyə təbdil oldu. Neçə min dənə uşaq, cavan yaşlı uşaq öldürüldü. Ondan sonra ki, bu zədində çox ağır sözü ki, vaqiən mozikdir. Bu insanın nə qəd nadan olduğunu, yəni özü doktora iqtisadı var, bəstələ. Deyir ki, əgər millət... Ağay rəisinin doktorası kimi onun da... Əgər ət-bahadı balıq yesin. Bax, bax, bax. Bax, sözə bax. Əgər millət ət yerinə balıq yesin. Geçən programda dedim, bu Marie Antoinette vardı. Marie Antoinette bu 16. Louis'nin arvadıydı. Otrişiyolu əsliydi əslində Marie Antoinette. Qəsd zatda oturub Fransada padişahdı da. Kaxı səltənəti də. Kaxı səltənəti də oturub baxır ki, eşikdən haykü gəlir. O nə deməsindən soruşur, nədir bu haykü eşikdə? Nə deməsi deyir, valla millət acdır, çörək istəyir. O da deyir, xoq, çörək yoxsa Fransada yaxşı çeklər var, yaxşı tortalar var, çek torta yesinlər. Əgər çörək tapılmır. Yəni, dünyadan xəbərsiz. Ayı, Rezai, dünyadan xəbər elə bir yoxdur. İqtisaddan heç də anlamır. Yəni, əgər ət yoxsa, balıq yesin. Bu da onun siyasətidir. İstəməyəm ki, vəziyyət o rişələr ki, o bizə veribdir İran, deyəsə, onlar rişələrlə özünə ayaqda saxlaya bilir bu ağac. O rişələr qurursa, ağac tez düşər. Amma ağacın tez düşməsində başlıca səbəb İranın öz içidir. Niyə öz içidir? Çünki İranın içində heç kis artıq rejimə qulaq asmıyor. Ay Süleymani. Ay düşdür. Üzr istəyirəm. Bir cəmmini cəmbəndə eləyək. Keçək o Amerika ilə İranın rabitələrinə. Ay Süleymani. İranın öz içində bax, yenə özləri amad edirlər. Mən bu gün ruzamələrə baxırdım. Ruzamə şərqdir. Bilmirəm hansısıydı ruzamə idi. Bir dənə amad vermişdi. Ay Süleymani. Tehranda bir nəfər işləsə diyax əlinə yetişir 10 milyon tümən kariyyər də vəmuli kariyyər. Hələ Cünubi Tehranda 10 milyon tümən ev kirasıdır. Yəni 100% onun aldığı pul fəqət gedən ev kirasıdır. Bu şəhristanlarda %75-i gedər ev kirasına, %70-i gedər ev kirasına. Yəni, məcburdur tərəf, bir xatın ki, özünü idarə edə bilsin, ya iki işdə işləsin və ya uşaqların mədrəsə yerinə göndərsin işə. Ki, eləyə bilsin, təmin eləsin özünü. Yəni, tək xurək tapa bilsin. Ki, özü də bu intifaqan, bunlar deyirəm də, İran özündə də yayılır və göstərir ki, İranda iqtisadi vəziyyət nədir? Millət necə geçinir? Və təbiidir, belə bir vəziyyətdə İranda artıq ev almaq xiyal olubdur. Yəni, bir nəfər işləyəcək 10 il, 15 il, 20 il. Deyək, məsələn, ya bir ev alacaq. O xiyal olub artıq. Heç kəsin artıq ümidi də belə yoxdur. Ki, deyək, bizim Tehranda
Hatta Tehran'ın cunup bantıklarında bile ev alabilsin. 5 milyardtan aşağı cunupta da ev yani, tapabilsin. Onu sen düşünce onu bir bölge neçe ilin hukuku olar. Heysat yemese, içmese, neçe, heysat yani çirazat da vermese neçe düştü. Bizim 20 dakika vaktimiz kaldı. Ben, İndi o ki, Amerika ile İran'ın rabitelerin, ondan sonra Biden'in siyaseti İran'a nispet. Süleyman, bak bunlar hamısı görsədir ki, eşikdəki siyasetler, ayrı memleketlerin bir memlekete siyaseti o memleketin öz içinden asılıdır. Düzdür. Eğer bir memleketin rejiminin paygahı olursa içeride, paygah içeride paygah olursa, millet tarafından himayet olunursa, memuren eşikdəki güclər ona ters baxmazlar. Ters baxsalar da onun əleyhində işləyənməzlər. Çünki bilirlər ki, himayəti var. Millət ondan himayət edir. Pis gündə millət o rejimin, o hükumətin dalında durar və obursa məmləkətlərdə bir iş görənməz. Amma İran rejimin de elə də. İran rejimi sallanır. Yəni, ola bilər ki, hər ləhzə düşə bilər, Azriman, təkib elə madə edir ama. Elə birdən baxsın görsən 45-ci ili gəlsin tutublar, o birisi bir aydan sonra rejim düşdü. Zaten heç təəccüb eləmə. Şah zamanında da belə idi. Şah zamanı 1356'da hətta 57'nin əvvəllərində heç də təsəvvür eləmirdi ki, bir neçə aydan sonra rejimi şahənşahı yıxılacaq. Yəni heç sən zənn eləmə ki, bu rejim qüvvətlidir, qudrətlidir. Hani ərtəşi var, vurucusu vurur, öldürür, Her iş görür ama mümkün değil bunun belə gedişi. Yani mümkün değil. Ona göre harici siyasette onun bir parçası da Süleymaniye. Amerika ile İran'ın rabitesi siyasi rabitelerinde çok adam Biden'i ve demokratları hele onlar ki İran rejimiyle muhalif edilir. Hep arzuları buydu ki Trump iş başına gelsin. Trump iş başına gelse bilmem Kasım Süleymaniye'ni öldürdü. Bilmirəm, rejimi də yıxardım. Mən belə şey düşünmürdüm. Hətta mən Qasım Süleymanının Trump tərəfindən öldürülməsinə də biraz şək tərdidlə baxıram. Qasım Süleymanı öldürülməli idi. Şəhər rejim özü də müşarikət elədi onda. Bilmirəm, indi tarix göstərəcək. Hər şey indi deyilməz. Zamanla tarix çox şeylər göstərər. Qasım Süleymanı zaten Biden'in siyasəti İran üçün çox-çox xətərlidir. Biden yavaş yavaş onun için deyirler o koca kişidir özün kontrolü edilmir hatta ne bileyim işamağını da kontrol edilmir yıxılır sirkelenir yok öyle değil o siyasette çok böyle kadimçidir siyasette çok tecrübelidir attım attım kadem be kadem gitti ve gelir ve o İran'a büyük bir zərbədir İran için çok xətərnaqdır Biden'ın siyaseti. Niye İran için xatırlaktı Biden'ın siyaseti? Neçə dəlili var? Biri budur ki, Biden İran için buna göre xatırlaktı ki, bir tane cibhə düzeldi İran əleyhində. İran əleyhində Trump bu cibhəni düzeldənməz. İran əleyhində Biden bir cibhə düzeldi. Yani bir icma-i cəhani. İcma-i cəhani düzeldi. Bravo. Və bu icma-i cəhanidən de Addım addım gedir və deyir çeşmənin gərək qurutmaq üçün onun qolunu qanar, çeşmənin mesela onlardan çeşməyə su gəlir, onları qət eləməliyik. Və onu qət edir Ay Süleymani. Bax, yine təkib eləməyin. 1-2-3 il dedi, qoyun biraz zadilədi, nəftin də satsın. Qoyun bəlkə şey olsun. Amma indi yavaş yavaş başlayıb artıq o nöqtələr ki, İrana pul getirir, pul yetiştirir, onların qabağını alır. 3-4 tane məntəqə vardı ki, İrana pulun gelmesi için o imkanı sağlayır. Biri Dubai'dir, biri Emarat'dır, Dubai, Emarat, Abu Zabi bunlar, bir de Türkiye'dir. Türkiye'ye biraz doğru çok çatmır. Çünkü Türkiye bile kadar güçlü, kuvvetli bir devlettir, NATO üzvidir. Və biləxərə iqtisadi cəhətdən də əyaqdadır. O birisi məmləkətlərdə elə, amma o birisi məmləkətlərdə
məsələ fərqlidir. Bax, Ayşəm xanının oğlunun neçə dənə gəmisi var. Bu Şəm xanının oğlanları nəft aparır, satırlar o üzvizdə və bunların pulu gəlir Dubai'ye. Dubai'de bunlar dəyişik şirkətlər adında nə edirlər? Şirkətlər qurublar. O pul orada cəm olur, o pulu binə ya indi sərraflar vəsiləsilə və hangi vəsilənin uğurlu olsun İranın əlinə çatdırırlar o pulu. İndi yavaş-yavaş Biden onların qabağını almağa çalışır. Eynən bu hadisəni İraqda da gördü. Bilirsiniz, İraq deyib geçmir, Süleyman. İraq biləxərə İran rejiminin təqribən kontrolündeydi. 5-6 ay bundan qabağa qədər. 5-6 ay bundan qabaqdan etibarən, hələ 5 ay da olur, belə bu 3-4 ay bundan qabaqdan, birdən-birə hangi mərkəzi İraq elan elədi ki, İrana pul verilməyəcək bundan sonra. Yəni, İrana ərzi xarici sağlanmayacaq və sağlanmadı. Hətta İraqın öz borcu 7 milyard dolardır, İraqın 7-8 milyard dolar borcu var, o belə İrana verilmir. Yəni, İranın orada məsələsi var. Necə ki, pul ki, Kore'dən gəldi, o pul Kore'dən gəlib, şimdi Şeyhneşin emaratda yatıb, Qətərdə yatıb fikirlər. Yəni, Qətər ya Dubai'nin bir bankında Amerika icazi xurucu vermir. Dərhal ki, banki mərkəzi İran neçə dəfə eləm elədi ki, o pulu biz aldıq və məsrəf elədik. Halbuki Amerika eləm edib ki, xeyr, o pul elə orada qalıb. Ki, əlbəttə İran bilirsiniz də hər zaman bir şey deyər, bir müddətdə sonra onun əksin deyər. Bir müddətdə sonra onun rədd elər. İndi bəlli deyir, o pulu alıblar ya almayıblar, amma Amerikanın dediğine göre o pulun bir dolarına da toxunmuyorlar. O pul bloke olup elə qalıb indi bu şeyhneşinlerin birinin kasasında indi nə vaxt veriləcək bəlli deyil. Yəni yavaş yavaş Amerika başlayıb o yerlerden ki İrana pul yağır, yəni dolar yağır, ərzi xarici yağır, onların qabağını almalı. Onların qabağı alınırsa İranın yavaş yavaş nəfəsi təngə düşər. Yəni, İran güclü, qudrətli bir iqtisad deyir, Süleyman. Təngə düşər İranın. Həm İranın zadı təngə düşər. Ay, bugünlərə bir şey ifşa oldu. Dedilər ki, o pəhpadlar satırlar. Təqribən 6 min dənə pəhpadı Bir milyar 700 milyon dolar quya ərzi dəyərindəymiş. Bəli, bəli. Qızıl veriblər. Quya qızıl veriblər. Onun əvəzinə. Həm də onun yerinə ton quzu qızıl verilib. Bir ton yarımdır nə qədər. Bir ton yarım ya iki ton. Fərq etməz. Yəni, dərbaq iki tonda dolar da qızıllar. Onu veriblər. Siz çeliyirsiniz. Ay düşdür. Yəni, bu təbadülat ticari ki, üçün, məxsusən sizin ixtisasız iqtisad olduğu üçün bunu qətən bilərsiniz ki, aya Rusiya ilə Çin bunu ayaqda saxlaya bilməzmi? Süleymanı, Rusiya ilə kim bilirsiniz? Çin, Rusiya ilə İranın həcmi ticarəti çox böyük bir həcmdə, 5 milyarın altında. Yəni, bir-birlə ki, deyilə İran Rusiya rejiminin mandasıdır, Rusiya rejiminə filan elədi, oyun oynayır, pul verir, pul alır. Ticari həcmi, İranın emarat ilə ticari həcmi, Rusiya ilə olan ticari həcmi iki bərabərdir. İranın İraq ilə olan rabitə ticari. Niyə ağay düşdür? Axı, bu qədər ki, bunlar yaxındılar. Aya, belə hazi iqtisadi zadın bir şey yoxdur İrana verə. Ya nə cür? Bunun illəti nə məsələdir? İrana bir buğda verə bilər. Ki zaten buğdasını oradan alır. Arjantindən də alır. Bəzi yerlərdən buğdadır. Çünki buğda şamili o təhrim deyil. Düz. Buğda deyil, məbaddi qəzayıdır filan bəhma. Onu verə bilər, onu da zaten zadı çox bahalı deyil. Ona müqabil biraz silah sata bilər ki, silah hələ təhrimdəydi İran, indi yavaş təhrimdən qutulub, eləyə bilər silah alsın, silah satsın.
Bu Sazman Millel Muttehid'in Şura-i Emniyat'ın kartnamesinde bu var idi. Ki İran'ın indi yavaş yavaş kurtarır o da. Belki ya da kurtardı veya bu günlerde kurtaracak. O tarihçi verilmişti. Eriyebilir silah satsın, eriyebilir silah alsın. Yani Rusya'nın İran'a vereceği pek bir şey yoktu. Yani verdiği dedim buğdadır. Ve verdiği bazı silahlardı. Ve İran'dan da aldığı yavaş aşağı yukarı eynidir. Çünkü Rusya'nın iktisadı bir yerde nefte dayalı bir iktisadı. İran'ın özünde nefti var. Onun da nefti var. Ama Çin'in meselesi farklı. Çin şeyde hatere düşende vaziyeti Babıl Mendeb'de ile Husilerin meselesinde İran'a hoşlan verir. Dedi biz tahammül edelim. Merak ki bizim muzi'i mesela iktisadımız hatere düştü. Biz oradan bir sürü mal sadır ediyoruz bu ardından. Yani Avrupa'ya bilirsiniz ne kadar mal sadır ediyor. Şu zaten Çin'in dünya ticaretinde hatta Amerika'nın özüne malı ele hani, oradan gönderir. Ele bu hacmi bakın bir rakam özü gösterir. 4000 milyar dolara yakın şu zaten Çin'in ticaret harcısı var. 4000 milyar dolara yakın. Yani Amerika'nın hacmi ticaresi ondan azdır. 3 milyar zat da Amerika'nın hacmi ticaresi. 2 milyar biraz çok zadun, Alman'ın hacmi ticaresidir. Yani sen diyeyim ki 4 milyar dolara yakın hacmi ticaretini İran'a fede edemez ki. Fede edemez de. Ona göre dakikan buhranı kontrol edilir. Eğer karar olsa ki İran'ı fede edersin, Çin fedeyler. Belki Rus fedeylemez çünkü Rus'un mesela emniyeti Çin'de İran ahemmiyetlidir. Rus'un bile kadar Derya-i Hazar var, filan var, Behman var. Rus emniyeti için sayılır İran'la rabitesi yakçı olsun. Hemişe. Ama Çin meselesi farklıdır. Çin'in boğazıdır. Tengi-i Dardanel, Tengi-i Babıl Mendeb ve Hormuz. Ona göre ben sadelemler ki o iki memleket İran'ın iktisadını kurtarabilsin. Ama Çin'in hacmi ticari 35 milyar dolar daha Süleyman'ın. İran'ın hacmi ticareti bak Rusya'ya 5 milyarın altındaydı. Hatta 4 milyarın da bile altındaydı. Ama Çin'in 35 milyar dolardı. Yani çok farklıydı. Ona göre Çin eleyebilir ki bunu neylesin gözden düşürsün, gözden salsın o hacmi eğer menfaati icap ederse. Ve herhal İran'ın Amerika'nın rabitesi ittifakın bugün hayır zaten bir tane söhbeti var bugün. O Safik Şehir'den danışar, kendi müşavirleri diye filan Mehmet reisinin reis cumhur iş işkilasının bugün söhbetlerinden biri buydu ki biz müzakirenin terk edememiş olduk. Ben hiç terk edemek de istemiyorum. Biz müzakir dediği Viyen meselesinde İran. Yani o Pencü Bey lafı yek değiller ha, evet, hani evet. Atom meselesinde. Biz müzakirenin terk edememiş olduk ve elemeyecek de biz müzakirenin terk edememiş. Ay Süleyman'ın bu taze söz daha. Yani bu da görsedir ki ne kadar içeride vaziyet harapdır. Eğer hem içeride hem haricde o siyaseti ki. Bu da vaqiyyət budur. Bu cümle içerisinde çok şeyler özünü gösterir. Yani sıkışıbdır. Rejim sıkışıb, rejim korkur. Rejim geleceğine hiç etimadı yoktur. Bu Amerika ile bunların rabitelerin ne hara çatacağı ay düştü. 5 dakika vaxtımız kalır. Xahiş edelim bunu çember. Bunun dərbağı bilirlər ki, bax ki, bu inovay rəisi deyir ki, biz MİZ müzakirəni tərk eləməmişik. Dərbağı Amerika ilə müzakirəyə keçmək. Çırağı səbz verməkdir. Çırağı səbz verir. Amerika çırağı səbz verir ki, gəl otur, mübarə müzakirə eləyəm. Yəni, Amerika imtiyaz istəyir bundan.
Amerika'nın baş imtiyazı budur ki, İran'ı binahvi Rusya ve Çin'den uzaklaştırsın. Çünkü İran'ın Çin'e ve Rusya'ya... Ama ay düştür, siz fikirleşmirsiniz ki, çok özür istedim, sözü kesirem. Siz fikirleşmirsiniz ki, İran'ı o kadar zayıfladıp zayıfladı, gələ yapışa bura. Yəni bundan da bir İranın vəziyyəti gərgin ola bilər. Aslimani, bu rejim Cumhur-i İslamı adı üstündədir. Bu rejim nə Amerika ilə, nə İsrail ilə yaxınlaşmaz. Bu rejim Amerikanın müxalifəti zahirdə də olsa, bəlkə batildə də pek müxalifətləri yoxdur. Çünki o heç vaxt İran Amerika əleyhində işləmir. Qeyr əzin çox birinci, İran o birinci inqilabın başlarində bir neçə nəfər zadi sifarətin adamlarını geri qantıdı. Ondan sonra Amerikaya əməl Amerikanın əleyhində bir iş görməyib. Amma Amerika bundan faydalanıb. Amma bunu demək istəyirəm ki, əgər hələ Amerika ilə də müzakirə eləsə belə, bu müzakirə pərdə arxasında olur. Çünki neçə dəfə Amerika ilə müzakirələr hamısı pərdə dalında idi. İttifaqən Trump'un bir siyasəti çox düzgün. Çox o siyasəti mən çox xoşuma gəldi. Deyirdi qardaş, müzakirə edirsiniz. Gəlin adam kimi oturaq müzakirə edək. Niyə bizə peyam göndərirsiniz ki, bilmirəm. Biz elə müzakirə edək, yaşayız bilmirəm. Deyər, ay düşdür, dəlidən doğru xəbər budur. Ha. Və biz de, niyə bəlkə ehtimal vardı ki, elə Biden'dən müzakirə edirlər, çünki Biden'ın siyasəti fərqlidir. Bəlkə pərdənin dalında müzakirə edirlər. Amma vaqiyyət budur ki, 40 neçə il fərəliyi Amerika şuar verəsən, onun pərçəminin çeynəyəsən, pərçəminin üstündən rejim geçəsən, həmişə Ağay Xamenei'nin söhbətlərində həmişə bir neçə dəfə düşməni fikrən edəsən, düşməndən də hədəfi Amerika ilə indi gələsən, deyəsən ki, mən sizin Amerika ilə yaxınlaşım. Axı bu biraz şey olar da, yəni İranda zaten rejimin vəşəsi yoxdur, vəşəsi olmayan bir rejimin vəşəsi tamamilə yox olar. Ona görə, ha, ola bilər ki, deyərsiniz ki, bu rejim mənfəəti üçün düşmənləri ilə də oturar, müzakirələr. Bu rejim ayakta durmak için her iş görür. Bu kabul edeyim. Bu da meslehati nizam için her iş görebilir. Ama aya görür ki Amerika bunu kabul eder. Bence Amerika'ya Süleyman'ın da bu rejim bu merhaleye gelenden sonra ben fikirlenmiyorum. Bu rejimin ayakta durmasını isteyen. Yani bu rejim mutlaka... Elbette ay düştür. Bir tane de İsrail bir söz dedi. Dedi biz dünyada Begole o bölgenin o nədir xəritəsi, ondan sonra nəqşəsi əvəz olmalıdır. Sizcə bu təhəvvülatın ardında belə bir mövzu ola bilərmi? Söhbətlər bu da çəkəcəyim, bir ayrı bir teori də təzə ortaya çıxıb, bu qabaqca var idi. Bu qabaqca zat var idi ki, Amerika senatorları bunun içində 7 senator da bunu bəyan eləmişdi ki, İranın məsahəti böyükdür. Gərək İran neçə bala ölkəyə, bala məmləkətə bölünə. Azərbaycan dubarə bu siyasət neçə il unudulmuşdu, təkrar gündəmə gəlir. Yenə təkrar bu söhbətlər olunur. Hətta Amerikaya neçə senator bunu mətrə elədi, bəlkə də Netanyahu'nun veya İsrail'in sözü esasında bu yatır. Ki İran büyük bir memlekettir. Buranı müdüriyet eləmək, buranı idare eləmək çətindir. Bu neçə dünə balaca memlekette bölünsə, eləmə olar ki, onu kontrol eləmək. Və əlbəttə xoq, təbiidir ki, bu bir teoridir. Bu teori nə vaxt, necə icra oluna bilər, necə, bu ayrı bir məsələdir. Məncə onun zəminəsi hələ fərahəm deyir, bəlkə ilərdə fərahəm ola bilər. Amma bu da bir zadı ki, qabaqdan da vardı, indi tikrar gündəmə gəlir. Yəni, çox sağ ol, ayıq. Bir siyasət dubarı gündəmə gəlir. Bəli, əlbəttə mən düşünürəm ki, mən sizlə bu xüsusda həmfikir ki,
dünyanın xəritəsi, bölgənin xəritəsi, dünya deməyək, zəminə hələ amada deyil. Ona görə biz həm fikir ki, ittifaqən mən bir saat bundan qabaq, elə Clubhouse-da bir dənə proqram var idi, orada da elə mən bu, eynən bu sözü dedim ki, bölgədə dedilər ki, kürtlər belə zad olur. Mən dedim ki, mən düşünmürəm ki, bu zəminə feylən amada. Bu mövzuda həm fikir ki. Çox belə fikrimiz bir-birinə yaxındır. Çox sağ olun Aydüşdür. Təşəkkür edirəm bu proqramda iştirak etdiyiniz üçün və umud edirəm ki, gələn gözəl proqramımız olsun. Yeni bu bölgə haqqında, ondan İran haqqında sizin bu təhlillərinizdən ki, gözəl təhlillərinizdən istifadə edək ki. Əziz hörmətli izləyənlər, bizim proqramımız burada başa çatdı. Sağ olun, sağ qalın, Allah amanında gələn görüşlərə qədər.